Ucar rayonu 24 yanvar 1939-cu ildə təşkil olunmuşdur. Rayonun adı yaranma tarixi haqqında müxtəlif fikirlər söylənilir. Ərəb coğrafışünası Əl-İstixərlənin "Məmləkatın yolları" kitabında Ucar Azərbaycanda orta əsr şəhəri kimi qeyd olunur. 13-cü əsrdə yaşamış Azərbaycan şairi Bədir Şirvaninin yazılarında da Ucar sözünə rast gəlinir. Bəzi mülahizələrə görə rayonun adı Azərbaycan dilindəki ucar sözündən əmələ gəlmişdir. Digər mülahizələrlə rayonun Azad qədim Şirvan da yaşamış Ucar tayfasının adından götürüldüyü iddia olunur. Ucar sözünün Uçqar sözündən götürülməsi fikrini söyləyənlər də var. Ucarın ərazisi keçmişdə Şirvan bəylərliyinin, sonra Şamaxı xanlığının, daha sonra 1840-cı il 10 aprel ilə inzibati islahatı əsasən Qaspıb vilayətinin 1846-cı ildə Şamaxı guberniyasının tərkibində olmuşdur. 1859-cu ildə Şamaxı zəlzələ nəticəsində dağıldıqdan o quberniya mərkəzi Bakıya köçürülmüşdür. 1867-ci ilin dekabrında Bakı quberniyasının tərkibində Göyçay qazası yaradılmışdır. Bu zaman Ucar rayonunun Göçər rayonunun tərkibində saxlanılmışdır. 1939-cu ilin var ayının 14-də Ucar Göçər rayonunun tərkibindən ayrılaraq müstəqil rayon kimi təşkil olunmuşdur. 1963-cü ildə Ucar rayonunun ərazisə təhsilik edilmişdir. Belə ki, 1963-cü ilzdap rayonu ləğv edilərək onun ərazisi, yəni 856 kvadrat kilometr sahəsi ilə birlikdə Ucar rayonuna verilmişdir. 1965-ci ildə Zərdab rayonu yenidən müstəqil rayon kimi bu olunaraq Ucaqdan ayrılmışdır. Uca rayonunun əhalisi 85.410 min nəfərdir. Hər kvadrat kilometrinə 100 adam düşür. Əhalisinin böyük əksəriyyəti azərbaycanlılardır. Rayonda yaşayan digər millətlərdən ruslardan, tatarlardan, nəzçilərdən, ukraynalardan və sairələrinin adlarını da çəkmək olar. Uca rayonu Bakıdan 240 km qərbdə Şirvan düzündə yerləşir. Ərasında 32